Say something I give in upon you, and I'm feeling so small. It was all in my head, nothing. Хотя перед нами скульптура сердца, в этой работе я попыталась, с одной стороны, показать противоречие между чувствами и разумом. Qarşınızda ürək heykəli olsa da, əsərimin qayəsi bir tərəfdən hisslər və zəka arasında ziddiyyəti vurğulamaq, digər tərəfdən emosional və rasional cəhətlərimizin vəhdətini göstərməkdir. Heykəltaraşlıq əsərinin mərkəzi fiquru öz beynini udan insandır ki, bu da hisslərin zəka üzərində qələbəsini göstərir. Bunun yaxşı yoxsa pis olduğunu deyə bilmərəm. Yəqin ki, hər birimiz həyatda bircə dəfə olsa da belə güclü hisslər keçirmişik. Zənnimcə, hiss və zəka vəhdətləri. Hərçənd bəzən bizə elə gəlir ki, emosional hərəkətlər düşüncəsizlik kimi görünsə də, intuisiya və qəlbimizin səsi həyat yolumuzda bizə çox kömək edir. Bu əsəri yaratmağıma bir söhbət əsnasında eşitdiyim belə bir fikir təkan verib ki, biz bəzən qərar və seçimimizi uzun-uzalı düşünüb ölçüb bitsək də, bunun cavabı təhdəl şuurumuzda olur. Rasional və qeyri-rasional təhdəl şuurumuz bizə bu yeganə seçimi təlqin edir. Həmin seçim doğru olmaya da bilər, lakin bu, həmin anda və həmin vəziyyətdə bizə lazım olan yeganə seçimdir. Ola bilsin, bu əsərə baxanda sizdə tamamilə başqa hisslər yaranacaq və bu yaxşı haldır. Mənim üçün başlıcası budur ki, aranızda biganə insanlar olmasın. И наше рациональное и нерациональное подсказывает нам этот единственный выбор.